Salam YouTube, Qrafon Online-dır. Qrafon texnoloji kanalıdır və ancaq texnologiyadan anlamı olanlar, texnoloji yenilikləri sevənlər, texnologiyanı sevənlər bu kanalda ola bilər. Və sizin sayınız Qrafonda getdikcə artır. Bütün texnogeekləri salamlayıram. Texnogeek, yəni ki, texnoloji aləmdən anlamı olan insanlar. Bunu nəyə görə dedim? Çünki kanalın videolarını izləyənlərin 75% kanala abunə olmur. Gəlin bu faiz nisbətini azaldaq. Yaxınlarda mənə tapana hədiyyə challenge-nə start verəcəm. Bu challenge-də mənə tapan Qrafon abunəçilərindən bir neçəsi məndən və Qrafonun ən sadiq dostu olan Start Telekom internet provayderindən bu hədiyyələrdən birini qazanacaq. Bu hədiyyələri qazanmaq üçün mütləq və mütləq Qrafona abunə olmaq lazımdır. Qrafona burada, Telegramda, Instagramda və TikTokda abunə olmaq lazımdır ki, bu hədiyyələrdən birini qazanasan. Odur ki, Qrafona abunə olmaq mütləq lazımdır. Bu günləri sizə çox maraqlı xəbərləri, texnoloji xəbərləri çatdıracam. Galaxy S23 və S24 seriyası nə zaman One UI 8 yeniləməsi alacaq? Qualcomm-dan kompüterlər üçün növbəti flagman prosesor X2 Elite. Lenovo-dan gözlənilməz bir devayz, bir gadget. Apple-ın kompüterləri üçün olan növbəti əməliyyat sisteminin adı nə olacaq? BlackBerry Classic geri qayıdır. WhatsApp minlərlə iPhone-larda işini dayandırdı. Belə xəbərlər sizin like-larınızı mütləq qazanmalıdır. Videonu like edirsiniz. Komment yazmağı da unutmursunuz. Hər birinizə xoş izləmələr. Yeyib içməyə yanınızda nə isə varsa, mən başlayıram. Bütün Samsungistləri belə bir sual maraqlandırır. Nədir? Sizin internetdə bu gündədir? Donmalar və kəsilmələr var? Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, Aizar, bütün internet provayderləri eynidir. Start Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə professional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və professional texniki servis ancaq və ancaq Start Telekomdadır. Start Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. Bütün Samsungistləri belə bir sual maraqlandırır. Galaxy S23 və S24 seriyası nə zaman One UI 8 yeniləməsi alacaq? Sizin bu sualınıza təxmini cavab verirəm. Samsung One UI 8-də daha kiçik dəyişikliklərlə Android 16 yeniləməsini sürətləndirməyi planlaşdırır. Görünür, Samsung One UI 7-nin qeyri-normal işə salınmasından sonra istifadəçi etibarını bərpa etmək istəyir. İnfosuntulara görə Galaxy S24 seriyası Android 16-lı One UI 8-in ilk beta versiyasını iyunun sonunda və iyulun əvvəlində alacaq. Galaxy S23 modellərinin sahibləri biraz çox gözləməli olacaq, çünki onlar üçün sınav versiyası iyulun əvvəlində və ya ortalarında gözlənilir. Hələ ki, beta versiyası Galaxy S25 seriyası üçün əlçatandır, yəni sınaq tam sürətlə gedir. One UI 8-in inkişafı daha sürətli olacaq, çünki yeniləmə One UI 7 ilə müqayisədə daha kiçik olacaq. Google-un Android 16 üzərindəki işlərini ayın sonuna kimi başa çatdıracağı gözlənilir və bu son proqram təminatının daha koordinasiyalı və vaxtında buraxılması üçün təkan ola bilər. Çox güman ki, Galaxy S24 və S23 seriyası üçün One UI 8-in tam versiyası sentyabr ayında buraxılacaq. Qualcomm-un kompüterlər üçün olan növbəti flagman prosesoru X2 Elite haqqında infosuntular internetə yayılıb. Sızma X2 Elite prosesorunun əsas xüsusiyyətlərini ortaya qoyur. Təqdimat sentyabr ayında baş tuta bilər. Növbəti flagman çipi Qualcomm Snapdragon X2 Elite haqqında məlumatlar onlayn olaraq ortaya çıxdı. Insider platformanın ciddi şəkildə təkmilləşdirilməsinə işarə edir. Əvvəlki versiyadan 12 nüvəyə qarşı 18 nüvə və 64 GB-a qədər operativ yaddaş tutumu ilə fərqlənir. Bilfuture-dən Ronald Kuhn-a görə çip SC8480XP təyinatı altında daxili sınaqlardan keçirilir. O, Windows-da premium ARM notebookları üçün nəzərdə tutulur. 64 GB RAM-a malik versiya yəqin ki, ən bahalı konfiqurasiyada istifadə olunacaq. Yeni çipin arxitekturası da maraq doğurur. İnfosuntulara görə o yaddaş və yaddaş prosesorunun özünə inteqrasiya olunan SIP dizaynında olacaq. O, məlumat əldə etmək gecikmələrini azaltmalı və soyutmanı sadələşdirilməlidir. Bu yanaşma Apple-ın M seriyalı çiplərindəki strategiyanı xatırladır. Snapdragon X2 Elite ehtimal ki, Snapdragon 8 Elite 2-nin nümayiş olunacağı Qualcomm-un 23 sentyabr sammitində təqdim ediləcək. Şirkətin daha sərfəli notebooklara yönəlmiş köməkçi çipi olan X2 Plus-ın da təqdim olunma şansı var. Sizə bir sualım var. Lenovo texnologiya bazarına nələr təqdim edir? 1-2 saniyə gözləyim. Siz öz fikrinizi kommentlərdə yazın. 1, 2, 3. Notebooklar, planşetlər və smartfonlar.
Əgər nəyisə unutdumsa, bu barədə də kommentlərdə yazın. Lenovo 4K kameranı texnologiya bazarına təqdim etdi. Yığcam və sərfəli kamera 18 qat zoomlu stabilləşdirmə və hərəkətdə çəkiliş üçün OLED işıqlandırma təklif edir. Lenovo yeni istiqamətləri sınaqdan keçirməyə davam edir. Bu dəfə brend 64 megapikselli Sony CMOS sensorlu və 4K video çəkiliş imkanı olan C55 digital kamerasını təqdim etdi. Yeni məhsul video bloggerlərə və çəkiliş həvəskarları üçün nəzərdə tutulub. O, iki kamera, O formalı LED işıq və elektron video stabilləşdirmə ilə təchiz edilib. Devaysin çəkisi 190 qram və 1300 mAh-lıq akkumulator ilə 120 dəqiqəyə qədər işləyir. Kamera 18 qat digital böyütmə, ağırlı rejim dəyişmə, slow-mo, timer və ardıcıl çəkilişi dəstəkləyir. O, həmçinin 2.8 inçlik ekran, USB Type-C portu və 128 GB-a qədər microSD kart slotuna malikdir. Komplektdə kəmər və qutu daxildir. Hələ ki, Lenovo C55 yalnız Çində mövcuddur. 64 GB-lıq 499 yuan və ya 69 dollara satılır. Apple'ın WWDC 2025 Developer Konferansına sabah start veriləcək. Amma buna baxmayaraq, Apple'ın macOS sisteminin növbəti versiyasının adı artıq məlumdur. Mənim yadıma gəlmir ki, Apple'dan belə infosuntlar nə vaxtsa olsun, yəni belə sınmalar olsun. Amma yenə də buna baxmayaraq, macOS 16 və ya 26-nın adı artıq məlumdur. Biz şüşə interfeys və VisionOS-dən ilhamlanan şəffaf dizayn gözləyirik. WWDC 2025 konferansına bir neçə gün qalmış macOS-in növbəti versiyasının Tahoe mümkün adı internetə sızdı. Bloomberg-dən Mark Gurman'ın sözlərinə görə, sistem kristal təmiz suyu və gözəl mənzərələri ilə tanınan Kaliforniyanın Tahoe gölünün adını daşıyacaq. İnfosuntulara görə ad seçimi birbaşa interfeysin yenidən dizaynı ilə bağlıdır. macOS 26 şüşə və şəffaf elementlər, o cümlədən pəncərələr, düymələr və nişanlar əldə edə bilər. Bu yanaşma VisionOS dizaynını xatırladır, lakin şəffaflıq və əks etdirmə mövzusu daha da inkişaf etdirilə bilər. Apple interfeysin vizual yüngüllüyünə diqqət yetirə bilər. macOS 26-nın təqdimatı iyunun 9-unda WWDC 2025 konferansında baş tutacaq. Bununla yanaşı şirkət iOS, iPadOS, WatchOS, tvOS və VisionOS daxil olmaqla tüm platformalar üçün yeniləmə təqdim edəcək. BlackBerry 2004-2009-cu illərdə ən məşhur telefon idi. Yəni, smartfonlar yox idi, amma BlackBerry var idi. BlackBerry özünün çox güvənli, çox qorumalı messengeri ilə birlikdə premium bir telefon idi. Smartfonlar peyda oldu, BlackBerry yoxa çıxdı. Amma deyəsən, BlackBerry Classic geri qayıdır. Bununla belə onun adı fərqli olacaq. Zenva Q25 Pro 2014-cü ilə təqdim edilən BlackBerry Q20, BlackBerry 10-da işlədi və böyük populyarlıq qazandı. Telefon həqiqətən ikonik olmağı bacardı və onun bazardan getməsi bir çox istifadəçiləri narahat etdi. Alternativi yoxdur. 11 il sonra Zenva Technologies vəziyyəti düzəltmək və əfsanəni başqa bir ad altında canlandırmaq qərarına gəldi. Söhbət Zenva Q25 Pro-dan gedir. Ancaq burada vəziyyət BlackBerry Q20 ilə eynidir. 400 dollara 720x720 piksellik ekranlı device təklif olunur, amma prosesor fərqlidir. Helio G99 operativ yaddaş tutumu 2-dən 12 GB-a, daimi yaddaşı isə 16-dan 256 GB-a qədər artırılıb. Zenva Q25 Pro-nun bateriyası 3000 mAh-dır. Arxa tərəfdə 50 megapiksellik, ön tərəfdə 8 megapiksellik kamera var. Android 13 əməliyyat sistemində NFC modulu, USB Type-C portu və microSD kart slotu var. İstehsalçı həmçinin BlackBerry Classic sahibləri üçün 300 dollara təkmilləşdirmə dəsti təklif edir. 24-cü ilin dekabrında mən 25-ci ilin mayında WhatsApp-ın bir çox iPhone-larda işlənməməsi barəsində video paylaşdım. Bu videodan sonra bir çoxları yazdı ki, sən yalan deyirsən. WhatsApp necə işləyib, elə də işləyəcək. Amma indi həmin adamlara demək istəyirəm ki, baxın görün, WhatsApp hansı iPhone-larda işini dayandırıb, yoxsa davam edir işləməyə. Bu smartfon modellərinin sahibləri üçün yenilənmə barədə düşünməyin vaxtıdır. İyunun əvvəlində WhatsApp Messengeri iOS 15.1-dən aşağı olan iPhone-larda işini dayandırdı. Bu iPhone 5S, iPhone 6 və 6 Plus modellərinə aiddir. Bu device istifadəçiləri artıq proqramı işə sala və söhbət edə bilməyəcəklər. Qeyd etmək lazımdır ki, tərtibatçılar əvvəlcə onu mayın 5-də söndürməyi planlaşdırsalar da, onu demək olar ki, bir ay təxirə saldılar. İstifadəçilər yazılarını iCloud-da arxivləşdirməyə, sonra isə daxil ötürmə funksiyasından istifadə edərək onu yeni device-lara bərpa etmək təklif olunur. WhatsApp-ın web versiyası hələ də mövcuddur. Lakin mobil versiyadan olan bir çox xüsusiyyətlərdən məhrumdur. Köhnə qurğular üçün dəstəyin dayandırılması fonunda iPad tam versiyalı WhatsApp əldə etdi. Bu xidmətin mövcud olduğu 15 ildə ilk dəfə baş verir. Nədənsə bəziləri mənim verdiyim infosuntları, məlumatları yalan adlandırır. Mənim isə özümə yalançı deyir. Həmin divan ekspertlərinə demək istəyirəm ki, siz öz mülahizələrinizi öz başınızdan çıxardıb deyə bilərsiniz. Biz isə qrafon olaraq heç bir məlumatı araşdırmadan video hazırlamırıq. Siz ağıllı ola bilərsiniz, amma qrafon professionaldır. Yəqin anladınız bununla nə demək istəyirəm.
Yaxınlarda mənə tapana hədiyyə challenge-inə start verəcəm. Bu challenge-də mənə tapan Qrafon abunəçiləri məndən və Qrafonun ən sadiq dostu olan Start Telekom internet provayderindən bax bu hədiyyələrdən birini qazanacaq. Bu hədiyyələri qazanmaq üçün mütləq Qrafona burada, Telegramda, Instagramda və TikTokda abunə olmaq lazımdır ki, bu hədiyyələrdən birini qazana biləsiniz. Videonun abunəsi izləyənlərin stimulunu verdim. Sizdən nə qalır? Kanala abunə olmaq. Və salam, bugünlük bu qədər. Düşünürəm ki, maraqlı video oldu. Düşünürəm ki, çox maraqlı xəbərləri sizə çatdırdım. Əgər elədirsə, bu videonu like edirsiniz. Hansı xəbərlər sizin xoşunuza gəldi, o barədə gəlin, kommentlərdə müzakirə aparaq. Kanalımızda daha çox maraqlı videolar var. Siz bu videolara baxmaqda, Qrafona abunə olmaqda, Qrafonun videolarını like edib komment yazmaqda davam edirsiniz. Mən isə YouTube-da olduğum üçün sizinlə sağollaşmıram. Əyləndirir Qrafon, abunənizi gözləyir. Comment yazdın süper Qrafona hoş geldin Qrafon eğlendirir Qrafon abunənizi gözləyir.